Əgər Sahil Babayev özü, öz qohum əqrabasını yığıb nazirliyə və deyirsə ki, mən 2 balon irliyan qızıl verib gəlmişəm hakimiyyət, öz aramız mehdiyyətə verirdi. Kimi vasitəsində verir, onu da bilir. Sosial Müdafiə Naziri Sahil Babayevin katibəsinin katibəsi varsa, niyə o qazilərimizə lazımlı yardımı göstərmir? Bu sözləri Kanal 13-ə müsahibəsində Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib. O bildirib ki, ölkədə vəziyyəti gərginləşdirən Sahil Babayev kimi məmurlardır. Hər bir məmur olduğu yerdə 10 şəhid ailəsinə daimi yardım etsə, narazılıq da olmaz deyə partiya sədri əlavə edib. Bu adam nə eləməlidir? Axı bunun nənəsi Əsən Ermənidə Bərdədə basılıbdır. Qəbristanlıqda göstərdilər. Bunu mən demirəm ki, bunu mediada apardılar göstər. Bu adamın nəyinə lazımdır ki, burada Azərbaycanlı Allah verdi getdi, qısasını birini itirifdi. Qısası yoxdur. Yer hələ yuxarı kəsilməyib, ona şey düşmür. Yardım düşmür. Bunun vicdanı var mı? Bu millətdən bunlar bu xalqla millət dövlət arasında belə deyək, nifaq salan insanlardır. Və mən hara gəldim, həmin məsələlərə toxunduq da. Hər bir məmur, hər rayonda qoy 10 dənə, 5 dənə bizim şəhid ailəsi olsun, qazi olsun. Rayon icra hakimiyyətlərinin başçıları onları saxlayanmaz, saxlayan. Necə olur ki, özləri bir 50 dənə xaricdə nə bilim, nə saxlayırlar, özləri onların da deyil. Və necə olur ki, katibələrinin katibələri olur, şoförlərinin şoförlərini saxlaya bilirlər, katibələrinin katibələrini saxlaya bilirlər, 10 dənə qaziyə yardım edə bilirlər. Eləyərlər. Sadəcə ona rəhbərlik, o sahəyə rəhbərlik eləyənlər gərək düşünsün. Prezident hər dəfə deyir ki, gedin bunlara yardım edin, gedin kömək edin, təmiz işləyin. Təmiz işləyən var. Təmiz nəsə? Burada ki, xaçmazdan çıxardırlar, o birisini çıxardırlar, cibindən çıxır, təzəsini qoyurlar cibində yenə həmin oyunlardan sonra. Bu bada o cür vəziyyət. Hər yerdə, haran qurdalıysan orada. Ona görə də bilsən nətlərdir. Burda mənim sizin verdiyiniz sual xalqımızı narahat edir, ictimaiyyəti narahat edir. Biz də istəyirik ki, ictimaiyyətlə, xalqla, dövlət arasında o olan uçurum aradan götürülsün. İçimizdə düşmanlar çoxdur da, dini rəhbərimiz belə də, Allah qoymasın, mənim rəhbərim deyil, ondan dini rəhbər olmaz. Vicdan söhbətini bilmək, Allah şükür daxildə belə. Keçmiş Milli Təhlükəsizlik Naziri pisatsa, belə də, müəyyən qüvvələrlə qura, şey, ölkədəki bu qədər vəziyyəti kimdə gərginləşdirir?